Ötən ilin yanvar-oktyabr aylarında Bakı şəhəri üzrə muzlu işçilərin sayı əvvəlki ilin müvafiq dövrünə nisbətən 19.189 nəfər və ya 2.76% artaraq 714.772 nəfər olub. Bakı Şəhəri Statistika İdarəsinin verdiyi hesabata görə ötən ilin yanvar-oktyabr aylarında əvvəlki ilin müvafiq dövrünə nisbətən işçilərin orta aylıq nominal əmək haqqının səviyyəsi 0.5 manat və ya 0.6% artaraq 783.4 manat təşkil edib. Belə ki, 2018-ci ilin yanvar-oktyabr aylarında Bakının Binəqədir rayonunda işləyən muzlu işçilərin sayı 46.771 nəfər olub. Onların orta əmək haqqının həcmi isə 451.3 manat təşkil edib. 2017-ci ilin yanvar-oktyabr ayları ilə müqayisədə Binəqədir rayonunda muzlu işçilərin sayı 3.321 nəfər və ya 7.64% artıb. Onların əmək haqqlarının həcmi isə 1 il ərzində 21 manat və ya 4.88% artıb. Bugündən etibarən bəzi sahələrdə aylıq əmək haqqı 8.000 manata qədər olan vətəndaşlar üçün 7 il müddətində gəlir vergisi üzrə 100%-lik güzəş verilir. Vergi